Bura Əlif Dağ'ın evinin yanından çekirəm. Evlerinin altı da aşağı Dolaybərə, çayın qıraqları. O bir yüz belə həyətləri. Gül çiçəkdir hər yan. Allah məhərrəm sənə nəsib eləsin özün. Gəlib ziyarət Əli Teyib dayı, Marif dayı. Bacıların hamınız gəlib ziyarət eləyəsiniz. Allah atanıza, ananıza rəhmət eləsin. Evimizdən qalan divarlar da. Amma həyatınız geniş. Güzel bir yer. Çayda qəşək görüşür buradan. O yüz tərəf bax. Hər yan gözəl görüşür. Şükürlər olsun Allah'a. Allah şəhidlərimizə rəhmət eləsin. Bax bu görüntülər, möhtəşəm görüntülər. O da çaya gedən yol təzə çəkiblər, genişlənir var. Şükürlər olsun Allah. Allah sizə nəsib eləsin inşallah.